Dostlar, salamu aleykum. Elə bir ev çıxıb satışa. Konkret super, gəl. Bir dənə dur. Kamera çəkən arxası marşrut yoldu, marşrut keçir. Prosto çəkməyəcək. Bəli, bəli. Gəl. 5 avtomobil yoldu yolda. Ekranı uzat. Baba, dostlar, gördünüz? Gördünüz nə qəşəng evdir. Gəl yavaş. Get o küncə. Bir-bir qoy izləyicilərim hamısına baxsın. Bir-bir. 3 otun içində 4 otaq, 6 qaraj. Belə bir ev istəyirdiniz məndən. Mən də siz üçün çıxartdım. Gəl. Əkmək üçün. Gəl bura. Gəldiniz bura. Sabun qabını açdı. Əskiyyətə bundan istifadə edin. Yedəz, içdəz. Sağ... Açdınız. Dur gəlin. Evin arxasına keçmək üçün sol tərəfindən yer tapmalıyıq. Gəl bura. Qarajdan gəlirik köməkçi otaqlara, dostlar. Köməkçi otaqlara baxın. Köməkçi otaqlar. Gəl. Həyəni buradan götür. Götürmüşəm. Məktəbə, baxıya, marşrut yoluna, marketlərə. Hər yerə yaxınız, dostlar. Ayaqqabı çıxar. Buranı oxu sonra. Gəl. Gözlə. Ayaqqabı çıxartdın, gəl. Dostlar, koridor. Mətbəx. Mətbəx nə idi? Hamam toilet. Bütün aksesuarlar dostlara var, hamısı. Hər bir şey var. Gəl, bura birinci yatağı var. Bura ikinci yatağı var. Bura üçüncü yatağı var. Evdə üç yatağı var, bir zal var. Şunun girişdən dörd otaq var. Gəl, bura zal var. Gəl, mətbəx bir dənə geçəksə. Şəhər, gəl. Gəl. Kürsü, ayətən kürsü. Aşağı eləyin, bəs də yaxşı. Dostlar, ev 3 otun içində, 6 qarajlı, 4 otaqlı evdir. Məktəbə, baxçaya, marketlərə, marşrut yoluna yaxında asfaltdan arası 20 metrdir. Qiyməti 107 min manatdır. Sənəd bələdiyyə sənəddir. Ad boyatı.